Biz keçən dərsdə firqələrdən dedik ki, Mehdiyələr firqəsini keçmişdik və dedik ki, Mehdiyələr ümumiyyətlə yəni sufilərdən yəni təhsilləmiş firqə idi və bu firqə də ümumiyyətlə dedik ki, yəni 1845-ci ildə miladi 1845-ci yəni Sudan tərəfli anadan olmuş yəni bir insanın yəni rəhbərliyi etdiyi bir firqə idi, hansı ki yəni öz gənc yaşlarının özünə yəni Mehdi elan elədi, yəni təxminən 1700-ci illərdə, 1720-ci illərdə özünü Mehdi elan elədi və bunlar da yəni cəmaat toplandı və demək olar ki, yəni çevriliş eləmək istəyir, ancaq çox az bir vaxt keçdi, təxminən onun ölümündən 11 il sonra həmən bu qruplaşma hərəkət demək olar tamamilə yəni dağıldı və bugün inşallah biz yəni Cəfəri məhzəbindən keçəcəyik, hansı ki düzdür, bu Cəfəri məhzəbəsində yəni Şiə bölməsinə aiddir, düzdür, biz ancaq bunu Şiəlikdə keçməyik, çünki bunlar özlərini yəni bir fikri məhzəb kimi yəni iddia edirlər və baxımdan biz onları inşallah bugün Cəfəri məhzəbini öyrənəcəyik, hansı ki bu Cəfəri məhzəbinin özləri ümumiyyətlə onlar yəni Muhammed Cəfər Əs-Sadiqəni nisbət edirlər, hansı ki o onun nəsəbi ümumiyyətlə gedib Həsənə ümumiyyətlə Peygamberə çatır, çünki o ata tərəfdən peyğəmbərə çatır, ana tərəfindən isə yəni Əbu Bəkir radiyallahu çatır, hansı ki o yəni miladi 699-cu ildə anadan doğmuşdur və 765-ci ildə yəni dünyasını yəni dəyişmişdir. Ümumiyyətlə İmam Cəfər Əs-Sadiq, hansı ki bu şiələrdə 6-cı imam sayılır. Yəni müasir, yəni 12 imamlılar deyə, yəni özlərini İmam Cəfərə nisbət edirlər. Çünki o zaman ki, yəni Əhli Sünnədə deyiləndə ki, 4 məzhəb var. Çünki onlar ümumiyyətlə bu termini yəni təzəliklə istifadə edirlər. Yəni bu əsrin yəni terminidir. Ondan əvvəlki yəni əsrlərdə heç kim yəni Şiələrin özünü Cəfəri məhzəbinə nisbət eləməmişdir. Sadəcə yəni bu günlərdə yəni onlar özlərini bu məzhəb kimi altında qələmə verilir, hansı ki bu məhzəb ümumiyyətlə tarix boyda tanınmayıb. Sadəcə bu İmam Cəfər özü Şiələrdə 6-cı imamdır. Yəni Bəqirdən sonrakı yəni öz imam budur, İmam Cəfərdir. Və bu Cəfər Sadiq demək olar ki tabinlərin dövründə yaşayan bir insandır. İlinə baxsa görsək, yəni təxminən 699, yəni hardasa Yezidin 80-ci illərə düşür ki, bu da demək olar ki, yəni Yezidin necə deyərlər, xəlifəliyindən sonraki dövrə düşür. Yəni təxminən Amavilərin dövrünə düşür və uşaq yaşında artıq atasının yanında dini təhsil almış və Quranı hafizi öyrənmişdir və çox zəkalı fəqih idi. Düzdür, şeylər iddia edirlər ki, İmam Cəfər İmam Əbu Hanifənin müəllimi olub, əslində Əbu Hanifə müəllimi olmayıb. Sadəcə o İmam Amavilərdən olan Mənsurun vaxtında Mənsur xəlifə olanda deməli o Əbu Hanifə ilə bunu bir neçə dəfə mübahisə elətdirib, yəni dini münazirə deyil ona, yəni dini görüşü mübahisə eləmək barəsində və bu baxımdan da Əbu Hanifə ona şahidlik edib ki, yəni mən onun kimi yəni fəqihin görməm. Düzdür, İmam Malik öz vaxtında yəni İmam Cəfərdən də necə hədislər götürüb, həmçində bu hədis barəsində də yəni İmam Cəfərdən, yəni bu 6-cı şiələrdə 6-cı imam olan Cəfər Sadiqdən Buxari, Müslim, ondan sonra Tirmiz, Abu Davud, Nəsai onlardan hədis rəvayət ediblər. Düz hədis barəsində onun dərəcəsi suduqdur, yəni saduqdur. Hansı ki, yəni fiqadan, yəni aşağıdadır. Hər bir halda yəni çox necə deyirlər, dövründə savadlı, yəni fəqihlərdən idi və bunun da demək olar ki, yəni düzdür. Həmçində Şəhrisən öz kitabında yazır ki, ümumiyyətlə şiələrin özlərini buna nisbət eləməsi ona verdikləri xurafata görə o dəfələrlə o insanlara lənətlər oxuyub, yəni onun barəsində qulub eləyənə qarşı çox şiddətli lənətlər eləyib, yəni həqiqətən özünü o şiə cəmatından, yəni rafizlərdən uzaq sayıb, özünü onlardan uzaq olmasını bildirir. Bunu həmçinin İbn Teymiyyə də özünün Durru Təarudul Əql və Naql kitabında bunu qeyd edir ki, İmam Cəfər yəni ona və onun ailəsinə olan uydurmaları, xurafatları demək olar ki, tamamilə uzaqlaşdırıb, həmin insanları, hansı o insanlar ki, onun başına xuluva çatmışsa, onları lənətləmişdir. Bu da həmçində bir neçə alimlər də öz kitabında yəni bunu qeyd eləmişlər. Yəni ki, onların özünə nisbət elədiyi bu 12 imamlardan olanlar, onlar heç onların vəsf elədikləri kimi deyillər. Aydındır? Onlar düzdür, sırf Əhl-i Sünnə, kitab və sünnənə gedənlər idi. Hansı ki, görürük ki, Əhl-i Sünnə imamlarının olan İmam Malikdir, Əbu Hanifədə, yəni onların oturub durublar, hədis öyrəniblər və onlardan da onların tələbələrindən nə olar ki, Yahya Əl-Ənsari, Yahya bin Səd Əl-Ənsari, ondan sonra
Eyyub Saxtayani kimi, yəni məşhur hədis alimləri var idi ki, onlar Cəfər Sadiqin, yəni tələbləri idi. Və Cəfər Sadiq dedi ki, ümumiyyətlə o onun barəsində olan, əhl-i beyti olan uydurmalar barəsində insanlara, yəni ona qulub eləyənə qarşı lənətlər oxuyub, onlardan yəni daimən uzaq olub, daimən uzaq olub. Çünki bu məhzəbi insanlar, yəni rahatlar özləri özlərinə onu nisbət eləyirlər. Yəni təsəvvür edin ki, düzdür. Baxsa görsək onun yanında dərs alanlar heç vaxt necə deyirlər, ümumiyyətlə Rafizi zat da olmayıblar. Aydındır, hamısı Əhl-i Sünnədən olar. Baxsan görsən Cəfər Eyyub Saxtayanidir, ondan sonra Yahya ibn Səid Ənsaridir, İmam Malik özüdür, Əbu Hanif özüdür. Bunlar hamısı Əhl-i Sünnə alimləridir. Aydındır. Və ümumiyyətlə bu Rafizi şey biz onlardan kisən dedi ki, bu termin kimi, yəni düz yarandı Əli radiyalan vaxtında və hədəf də, yəni məqsəd də orada Əli radiyalan tərəf durmaq. Çünki o vaxtı Əlinin şişələri qismində nəinki bugünkü deyilənlər, həmçində necə deyil, İbn Abbas kimi, İbn Ömər kimi də onlar da Əlinin tərəfində. Çünki onlar Əlini bilir ki, Əli xəlifə idi. Hər halda, yəni Muaviyyənin iddiası olsa da, iddiası haqq olsa da, Əli haqq Əli ilə idi. Çünki Əli xəlifə idi və insanların da boyuna o düşürdü ki, Əliyə bəyət eləsin, Əliyə yəni təslim olsunlar. Və hər bir halda o zaman onların o termin vadar eləmirdi ki, insanlar yəni əqdəvi cəhətdən, yəni təmiz, necə deyərlər, yayınsınlar, batil əqdələrə çatsınlar, xüsusən də imamlar barəsində, imamların məsul olması və ya da başqa şey barəsində. Bu da hamısı onu göstərir ki, təmiz, yəni xurafada yəni çatmış, yəni bir fəqdüzdür. Bu İmam Cəfərin bu öz insanlarla, yəni Rafizlərin özlərinə İmam Cəfərin nisbət eləməsi bu sırf yəni fikri məhsəbdir. Yəni fikri baxımdan onlar özlərinə İmam Cəfərin nisbət eləyəndə ki, məsəl üçün biz deyirik ki, Şafiidir, Malikdir, Hənbəl, Hənəfidir. İnsanlar özlərinə buna nədən necə nisbət edir? Nədən nisbət edir? Hansı məsələdə? Fikri məsələdə. Deyən varmı ki, məsələn əqidədə mən Hənəfiyəm və ya da əqidədə mən xeyr? Çünki o bütün imamların İstər 12 imam olsun, istər bu 4 imam məzhəb alimləri olsun, hamısının əqidəsi nə idi? Hamısının əqidəsi, yəni bir idi. Hamısının əqidəsi kitab üçünə uyğun, yəni əqidə idi. Ancaq rafizlərin özlərini isə, yəni bunlara nisbət eləməsi isə, o sırf yəni əqidə baxımından deyil, yalnız və yalnız, necə deyərlər, yalnız və yalnız fikri yəni baxımından idi. Ancaq biz onlardan da sonra bu firqənin, necə ilə bu məhzəbin dalınca, məhzəbin alimlərinə biri idi, dedi ki, Kuleyn idi, İmam Kuleyn idi, onlar onu alim sayırlar, İbn Həsən Ət-Tusi idi, yəni onlardan çox istifadə edirlər və bu günlərdə də, yəni müasirlərdən nə demək olar ki, hansı ki özünü İmam Naib elan elədi, o da yəni Xomeyni idi ki, hansı ki, yəni bu yaxınlarda vəfat elədi, yəni düz İranda da bu dövləti quran, həmçində özünü, necə deyərlər, İmam Naib elan elədi. Çünki Xomeyniyə qədər, yəni rafizlərdə cümə yox idi. Cümə yox idi, niyə görə? Çünki onlar cüməni, yəni məsum imamın olduğunu iddia edirdilər. Aydındır, yəni məsum imam da onlardan neçə nəfərdir? 12, 12-ci kim idi? Mehdi. Yəni Mehdi deyəndə Məhəmməd, çünki onlar iddia elədilər ki, İmam Əsgərin oğlu Məhəmməddir. Ancaq İmam Əsgər özü nə dedi? Dedi, mənim elə bir oğlum zadım, mənim başı uşağım olmayıb. O sonsuz ol, aydındır. Sadəcə onlar 12-ni tamamlamadan ötəri, çünki bu 12-lik, yəni əqidəsi də kimdən gəlib bu ümmətə? Yəni Yahudi Nasranilərdən gəlib, çünki o İslam'a, yəni onlardan, yəni Yahudi Nasranilərdən gələn bir fikir, amma İslamın özündə 12 imam belə bir, yəni fikir yox idi. Və bu baxımdan da İmam Əsgər özü o 12 imam orada imam deyil. 12 imam orada xəlifədir. Yəni o imam xəlifə. Bunlardan hansı xəlifə olub? Olub Həsənlə Əlidən başqa. Bəs salam. Aydındır. Sadəcə yəni Yahudi bu ideyaları salanda, bu ideyaları bu rafizlərə gətirəndə, onu təbliğ eləyəndə o orada düşünmürdü ki, yəni ki özündən heç bir şey ixtira eləmək istəmirdi əslində. Sadəcə o oxşar şeyləri İslam'a idxal elədi. Məsəl üçün Yahudilərdə Musa ilə Harunun məsələsini kimə bənzətdilər burada? Məsəl. Əli ilə Peyğəmbərə. Aydındır. Sadəcə Peyğəmbər salam nə dedi? Peyğəmbər dedi ki, sən Peyğəmbər o zaman döyüşə gedəndə əlini Məkkəyə, Mədinəyə imam qoydu, böyük qoydu. Əli dedi, ya Rasul, sən məni qadınlarla qoysan. Peyğəmbər nə dedi? Dilmə gəl, sən istəmirsən mi sənin mövqeyin mənimlə Harunla Musa kim olsun? Və deyir, yalnız və yalnız fərq ondadır ki, məndən sonra Peyğəmbər yoxdur, aydındır. Və onlar da bu cür şeylərdə istifadə edir. Və onların belə baxanda hansısa bir rafizinin gətirdiyi dəlillərə baxsan, görəsən ki, deyir Buxari, deyir Müslim. Gedib baxırsan, görsən ki, ucu qulağı orada, mövzu orada yoxdur.
Yəni hədisin ya əvvəlin götürülür, ya ortasın, ya axırın, aydındır. Qalan şey nədir? Tərif, Qədir Qum. Ondan sonra hər hansı bir qissanı götürür. Qədir Qum hadisəsi Quran sünnələrdə, hədislərdə var. Buxarın üzrün hədislərində var. Ancaq onlar deyən kimdir? Başqa hədisi 12 imam var, amma onlar deyən kim deyil. Mehdi var, amma onlar deyən kim deyil. Məsumluq yoxdur. Heç bir şeydə yoxdur. Yəni, ya heç Peyğəmbər s.ə.v xatalardan məsum deyil. Peyğəmbər s.ə.v dini şeylərdən məsumdur. Aydındır, ancaq Peyğəmbər s.ə.v kimsə deyil, Peyğəmbər s.ə.v məsum deyil. Çünki Peyğəmbər s.ə.v hərdən xata edirdi və Allah s.ə.v neynirdi? Cəbrailin vəhini gətirir, onun xataları yəni düzəldir. Necə ki, Abla ibn Ümmü Məktumun qıssasında, Bədrin döyüşdə əsirlər var, başqa hallarda məsum deyildi. Xata eləyirdi, sadəcə fərq nədə idi? Allah sonra Cəbraili göndərdi və Cəbrail o xatanı yedi, yəni düzəldirdi. Və bu İmam Cəfərin də, İmam Cəfər Sadiqində insanların özünə buna nisbət eləməsi, düzdür, bugün də o mövcuddur və insanlar da özünə nisbət eləyirlər və onların dini usulu barəsində. Ümumiyyətlə, usul deyəndə usul, yəni usul kök mənbə deməkdir və hamı bilir ki, yəni əhl-i sünnədə usul nədir? Kitab və sünnə. Düzdür, yəni kitab və sünnə bu əsas məsələlər sayılır və həmçində məsələlər, yəni hökmü götürmək barəsində, yəni əhl-i sünnədə icma da var, qiyas da var, aydındır və bunlarda isə, yəni İmam Cəfər məzhəbində isə usul 4 dənədir. Birinci kitab, Allahın kitabı və Allahın kitabı düzdür, Quran deməkdir. Anlı, o Quran bizəki Quran deməkdir. O Quran hansı kitabdır? O Quran onların, yəni əqidəsində o Qurandır ki, hansı ki, o Quran imam məsumlardan gəlib, aydındır. Və bu Quran da bizim əlimizdə olan Quran məsumlardan gəlib gəlməyib? Gəlməyib, aydındır. Ona görə bu Quran onlardakı Quran deyil. Ona görə onların əqidəsində nə var? Düz onlar deyirlər ki, Quran tərif olunmayıb. Səninlə danışan deyir ki, bəli, mən etiqad edirəm ki, Quran tərif olunmayıb. Və sən də gəlib deyirsən ki, o bəs necə Rafizi deyir ki, Quran tərif olunmayıb. O əslində Dəccaldır. Yəni nə barədə? Onlarda qardaş Təqiyə var. Onların dininin ondan 9-u Təqiyədir. Yəni o Quranı deyir, amma bu Quran deyil. O Quran özünün dərində olan Quran. Hansı ki, onlar deyirlər ki, onlarda olan Qurandan bir hərf də bizim kitabda yoxdur. Yəni hərfin olması bu nə deməkdir? O nə dildə də onda? Bizim elə ərəb dilində deyil, aydındır? Düz onlarda, onlarda deyəndə ümumiyyətlə Əli radiyalan özün də Quranı tərtib eləmək kitabı var idi. Çünki Əli radiyalan o vəh yazanlardan idi və hər dəfə vəh nazir ola-ola Əli o kitabı o vəh nazir olma sırası ilə yazırdı. Aydındır. Və baxın onlar deyirlər ki, yəni Əlidə olan kitab sizdə olan yəni kitablardan deyil. Aydındır. Çünki o dalbadal yazılan ayələr, surələr, sonra isə Əbubəkrin və Osmanın vaxtı demək olar ki, əməli başlayan tərtibə salındılar. Yəni, hər bir ayə öz yerinə və hər bir ayə öz surəsinə və hər bir surət öz yəni cərgəsinə salındı. Və baxımdan onların yəni birinci dini usulları, məsələləri yəni kitabdır və dedik kitab da burada yəni bizim Quran demək deyil, Quran onların imam məhsumların yolu ilə yəni çatan kitabdır və ikinci xəbərdir. Xəbər də burada hədis və əsər gedir ki, yəni əhl-i sünnədə də hədisdən əsərdən dəlil götürülür. Sadəcə bunlarda hədis əsərlə bizim hədisdən əsərin arasında o fərq var ki, onlarda hədis əsər onların 4 sahabədən gələn kitablar, hədislərdir. Aydındır, onlar kimlərdir? Əli, Miqdad, Salman. Aydındır, bir dənə də Abu Zər. Bu 4 sahabə. Çünki onların etiqadına görə başqa sahabələr başında olmalı Əbubəkr, Ömər, Peyğəmbər öldükdən sonra nə oldular? Yəni mürtəd oldular. Peyğəmbər öldükdən sonra yəni mürtəd oldular. Və sonra da onların dedikləri icmadır. İcma da odur ki, onların imam məhsumlarının, yəni icma elədikləri şey bunlarda icma sayılır və dördüncə bunların dini sularda ağıldır, ağıl. Ağıl əslində baxanda, yəni onlara ziddir, çünki onlar ağılı üstün saymırlar. Sadəcə onlar fikirləşirlər ki, onların yəni alimləri onu istinbata çıxardıblar ki, elə yaxşı pis şeylər var ki, insan onu ağılla dərk eləyir. Ona şərt deyil ki, dəlil olsun, aydındır. Məsəl üçün, nəcisin nəcis olmağını ispat eləmək üçün ona dəlil lazım deyil. Ona hiss eləmək lazım, aydındır. Və baxımdan onlar deyirlər ki, yəni ağıl niyə görə üstün götürülür? Çünki ağılla insan yaxşı ilə pisini ayıra bilir, aydındır. Məsəl üçün, bir sən yaxşını ayırmaqdan ötürü sənə Qurandan sünnədən dəlil lazım deyil. Necə ki, məsələn, nəcisin nəcis olmağı üçün sənə dəlil lazımdır, yox. Çünki artıq görsən ki, yəni o nəcisdir. Baxımdan onlar, yəni bunu özlərindən, necə deyirlər, yəni usul mənbəyi kimi, məsələ mənbəyi kimi götürürlər. Və onlarda hədislərin qisimləri var və hədislərin qisimləri onlarda 4-dür. Səhih var, həsən var, müvəffəq var, bir də zəif var. Və səhih odur ki, onlarda səhih hədis onlarda odur ki, o məsumlarla hansısa bir məsum imama gedib çatmalıdır. Məsəl üçün, hədis gəldi, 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 artıq imam Cəfər gəldisə, hədis nə sayılır? Yəni, səhət sayılır. Baxma ki, onlar kimlərdir.
Əlmim hədis getdi, imamlardan birinə, məsum imamlardan birinə, 12 imamlardan birinə çatdı hədis, yəni səhih hədisdir və həsən hədis odur ki, hədis həsən də odur ki, bu isnad gedib hansısa bir alimlərdən biri ilə bir gedib şey imam məsuma çatmasıdır, aydındır. Bir var ki, imam məsum özü birbaşa onu rəvayət edir. Məsəl üçün görürsən onların kitabında nə deyirlər? Deyirlər ki, Cəfər Sadi kimdən rəvayət edir? Peyğəmbərdən. Cəfər Sadi ilə peyğəmbərsə neçə il fərq var? 69 il. Necə görüblər onlar bir-birini? Bunlar deyir ki, vəhdilər. Bu deməli bunlarda səhih hədisdir. Həsən hədisindən, həsən hədisi odur ki, alim rəvayət edir məsumdan. Məsum da kimdən? Yəni peyğəmbərdən. Və müvəssəq hədis odur ki, müvəssəq hədis odur ki, hansısa bir ravi, yəni hədisi demək olar ki, imamsız rəvayət edir. Aydındır? Yaddaşı güclü ravidir, hədisi imamsız rəvayət edir. Bunlara da onlar yəni müvəssəq, yəni hədis deyirlər. Və baxın, və zəif odur ki, yəni heç bir onun isnadında olanlar hamısı yəni izləyirlər, zərər çəkmiş, adlarına tən olmuş ravilər, bunlar da onların məzhəbində yəni zəif, yəni hədislər sayılır. Ancaq onların fikri əhkamlarından danışanda isə, yəni düz belə baxanda onlarda fikri məsələlərdə yəni sahisi hesabsız, yəni xatalar var, istər onların sələfləri olsun, istər onların, yəni bugünkülər olsun. Məsələn, onların məsələsində, yəni fikri məsələlərində taharətdən istifadə olmuş, yəni taharət nə deməkdir? Tam ki, insan, məsəl üçün, taharətə gedən sonra özün yumur, o su bunlarda təmiz sayılır və bu ilə onlar bir dəfədən dəstəmaz ala bilərlər, aydındır. Sonra onların, məsəl üçün, fikri əkəmanın biri odur ki, Novruz bayramında qüsl almaq bunlarda sünnət. Əslində, Novruz bayramı kimi bayramıdır, yəni məcusilərin. Ancaq bunlar deyirlər ki, yəni Novruz bayramında yəni, qüsl almaq, yəni bunların yəni əhkamlarında yəni sünnətdir. Həmçində onlar düzdür görürlər ki, təyəmmüm bir dəfə vurmaqla olar. Düzdür təyəmmüm əhli sünnənin fikrində bir dəfədən də olar, iki dəfədən də olar. Və bunlar isə yəni təyəmmüm bir dəfədəndir. Həmçində onlar görürlər ki, Qurandan bəzi surələri oxumaqla namaz batıl olur. Məsələn, Səcdə surəsi. Yəni bunlara görə, yəni Qurandan bəzi surələr, xüsusən də Səcdə surəsi və ona yaxın surələr oxumaqla namaz, yəni batıl olur. Həmçində onlar yəni namazda yemək içməyə yəni icazə verirlər. Yəni namaza kimsə məsələn nəsə hissə içsə, yəni bunlara icazə verirlər. Həmçində onlar zöhrlə əsr-i məğrib işan arasında üzürsüz cəm eləməyi yəni caiz görürlər. Həmçində yəni caizlik bunlar o dərəcəyə çatıb ki, caizlik bunlar artıq gəlib bu gün yəni vacib formasına çatıb. Yəni onlar namazları öz vaxtında qılanı artıq bidətçi kimi görürlər. Aydındır? Və bunlarda sünnət nə olub? İki namazı yəni birləşdirmək. Həmçində onlar cüməyə gəlməməyi yəni hökm bilirlər. Yəni cüməyə gəlməməyə vacib bilirlər. Çünki cümə onlarda necə deyirlər? Məsum imamla olmalıdır. Həmçində onlar cihadı da baxımdan tərk edirlər. Çünki cihad İmam Mehdi ilə olmalıdır. Sadəcə 13-cü yəni imam deyə, yəni İmam Xomeyni yəni gəldi və özünü imam naibi elan elədi və bununla da cüməni onunla icazə verdilər. Yəni Xomeyni imam naibi olduğundan cümə oynayan qılma icazə verildi və ona görə də Xomeynidən sonra başqaları yəni cümələri qılmalar. Həmçində onlar yəni insanın oruc adamın suya girib çıxması ilə onun orucunun yəni pozulmasının hökm verirlər. Yəni oruc adam suya giribsə, yəni hökm onun orucu pozulur və bununla yaşı ona qəza da lazımdır, kəffarə də lazımdır. Həmçində oruc adama onlar yəni ağac yarpağını yeməyə icazə verir. Çünki deyir onun yəni orucunu pozmur. Və həmçində bu baxımdan onlarda bəzi çoxlu fikri məsələlər var ki, məsəl üçün necə deyirlər, Xomeyni öz fitvasına baxsan, Lənkəran öz fitvasına baxsan, görürsən ki, elə batıl fitvalar var ki, yəni oxumaqla insan, necə deyirlər, zikr olması şey deyil. Yəni onların uşağının olması, oğlan uşağının olması, başqa məsələlər var ki, heç zikr olması şey deyil. Yəni yalnız və yalnız oxu, kimsə genişləndirmək isə, yəni özü alıb ondan kitabını oxuya bilər. Və onların məzhəbin yayılması onlar düzdür, ən birinci bu məzhəb yəni özünü yəni İranda yəni isbat elədi, yəni İranda təsdiqlədilər. Və bu günlərdə isə onlar demək olar ki, İraqda, Pakistanda, Lübnanda və Suriyanın bəzi yəni rafizi tayfalarında demək olar ki, bu özlərini bu
Cəfəri məsələn yəni nisbət edilir. Çünki onlar tədricən başa düşdülər ki, yəni özlərinin adda götürdüyü ad məsələn Şiə və Rafizə adı onlara yəni ad deyil və baxmayaraq onlar yəni bu Cəfəri adını götürdülər və bu günlərdə də yəni özünü Rafizəyə nisbət edən özünü yəni Cəfəri məsəbindən olduğunu isbat edir. Və həqiqətdə isə bu Cəfəri məsəbi deyilsə hansı məsəbdir? Yəni fiqi məsəbdir. Yəni əqidə baxımından isə bütün bunların əqidələri hamısı yəni eyni əqidədir. Yəni Rafizələrin əqidələri, yəni İsmailli qol olsun, Sənusi ilə Duruzlar, 12 imamilər, Fatmeylər, bunlar hamısı nədir? Bunlar hamısı yəni bir yəni əqidədir. Sadəcə bu Cəfəri məsəbi isə yəni özünü güya İmam Cəfərə fiqdən nisbət edir. Amma halbuki İmam Cəfər özü nə onlara məsəb düzəldib, nə də özündən sonra fiqi kitab qoyub gedib ki, onlar yəni ondan yəni götürüb istifadə eləsinlər. Həmçində onların məzhəblərinə, onların kitablarına gəldikdə isə ən birinci onların, yəni fiqhlərində kitab yazan İmam Kazım oldu. İmam Musa Kazım oldu ki, o Hicrətin 183-cü ildə yəni yaşamışdı və bu da halal haram, yəni kitabının, yəni necə deyirlər, qoyub getmişdi. Həmçində onların Muxtasar Nəfi adına kitabı var ki, bu da onlardan Hicrətin hardasa 676-cı ilində necə deyərlər, təxminən miladi ilə götürsək, haradasa 1000-ci illərə, 1200-1300-cü illərdə yəni, yaşamış bir insandır ki, yəni o fikirlərində kitabı yəni, o vaxt yazdı. Düzdür, onların əhlüsünlə müqayisə eləmək istəsək əgər, yəni görərik ki, əhlüsünlə istər yəni, fikir baxımından, istər tarixi baxımından, istər təfsir baxımından, istər hədis baxımından və görərik ki, bütün əhlüsünlə bunlar hamısı nədir? Çox sıx əlaqəlidir. Məsələn, baxın hədis baxımından. Yəni, o zamanki əhlüsünlə hədisləri, ümumiyyət əhlüsünlə hədisləri necə yığırdılar? Yəni, necə İbn Abbas radiyallahu deyir ki, nə zaman ki fitnə baş verdi, yəni fitnə də kimin fitnəsi idi? Yəni, Osman Ağalan fitnəsi. Yəni, nə zaman ki fitnə baş verdi, hədisi necə başladılar yığmağa? Yaxşıdan, pisdən ayırmaqdan. Əgər əhl-i sünnə isə götürür, əgər bidət əhl-i sünnə isə, yəni götürmürdü. Yəni əhl-i sünnənin ilk yığılan vaxtından hədisləri əhl-i sünnə bütün sınaqlardan keçiblər. Onun İmam Buxarinin, İmam Müslimin, Abu Davudun, Tirmizinin, Nəsainin, onların qoyduqları şərtlər, yığdıqları kitablar, yığdıqları hədislər, bunlar hamısı nədən keçiblər? Yəni bütün təmiz sınaqlardan keçiblər. Xüsusən də Buxari və Müslimin, yəni kitabları tamamilə yəni bu sınaqlardan, bu imtahanlardan demək olar ki, yəni keçmiş, yəni kitablar. Buna görə onların hədislərində nəsə axtarır, məsələn desən ki, filan hədis rəvisində filan məsələ, filan kitab, filan məsələ belə şey görməyəcək. Niyə görə? Çünki onlar bütün o sınaqları keçiblər. Niyə görə? Çünki bu hədis elminin əsasını qoyanlar onlardır. Sən mən qoymamışıq bu hədis elminin əsasını. Hədis elminin əsasını qoyanlar da elə həmən, yəni alimlər özləridir. Və ona görə də o elmi qoyanlar o elmin nəyin olduğunu daha yaxşı bilir. Yəni ki onlar ravilər barəsində qaydalar qoydular. Raviləri tanımaq, ravi kimdir, harda doğulub, əsli kimdir, ona kimə nisbət olunur, kim onun tələbələri olub, kim onun müəllimləri olub, harda görüşüb, neçə dəfə həcc eləyib, neçə dəfə ümrə eləyib. Yəni bütün bunlar necə ki İmam Buxari rəhməhullah Tarixül Kəbir kitabını yazır və deyir ki, burada deyir, mən deyir 18 min ravidən yazmışam, onların tərcümələrini eləmişəm burada və mən hamısını bircə-bircə bilirəm ki, harda doğulub, kimdən dərs alıb, kimə dərs verib. 18 min adam, təsəvvürlər, hansı ki biz bu neç 10 dənə nəslimizi saya bilmirik. 2-3 qutardı getdi. Yəni o cür alim, hansı ki o hədisi kimdən götürübsə, onların hamısının tarixini eləyir, yəni bircə-bircə bilir. Yəni kimdir, harda doğulub, adı nədir, nisbəti haradır, kimin qulu olub, hardan gəlib, hədisi kimdən alıb, kimi öyrədib, nisbə və həcc eləyib, nisbə ümrə eləyib, kimlə harada görüşüb, nəyi necə deyib, nəyi necə deyib, budur, hədis elmi budur, aydındır. Və bu elmi izhar eləyəndən sonra, yəni əhlüsünlə bunu ilə izhar olundan sonra, və bu yandan da rafizə gəlir, bizə də isnadı. İsnadları bunlar nədir? İsnad yoxdur axı. İsnadı necə quraşırlar? Məsum imamla. Məsum imamla, yəni bu əslində ağılsızlıqdır. Yəni onlar da eşşəyə də hədis rəvayət eləyə bilir. Yəni bu qədər ağılsız olmaz axı. Yəni görürsən ki, hədis rəvayət edirlər, məsum imama getdi, çatdı hədis oldu səhih. Niyə görə? Çünki imam məsumluğun sübut eləyən nədir? Yəni bir Qurandan, sünnədən dəlil gətirir ki, onları imamlar demirəm, Əli, Hüseyn, Həsən məsum. Yox da belə şey yoxdur. Əlinin də xatası var, Həsənin də xatası var, Hüseynin də xatası var idi. Hər bir kəsin xatası var, aydındır. Və bunlar bu cür şeylər qoymaqla ki, imam məsum deyib. Və ona görə onların hədislərində nə görürsən? Ziddiyyət görürsən. Və bu ziddiyyətə onlar çatmır onlara.
Məsəl üçün, görsən onların dini məsələlərindən də əhkamlarından. Deyil, məsələn, siğə. Siğə olar, mən qəbul eləmirəm. Bu, ağılla bu düzlü düz deyil. Necə mən deyim ki, oruz vacib, mən orucu qəbul eləmirəm. Bu, əgər sən bunu dindən görürsən, niyə bunu qəbul eləmirsən? Deməli, bu dində yoxdur. Çünki Allah Subhanahu taala insanın ikrah elədiyi şey insana əmr eləməz. Və sən onu ikrah qəbul eləmirsənsə, deməli Allah Subhanahu sənə gücü çatmayan şeyi yükləyib. Bu da Quran və sünnəyə ziddir. Çünki Allah Subhanahu deyir ki, "Lə yukallifullahu nəfsən illə vusəhə." Allah Subhanahu insanın gücü çatan şeyi ona yükləməz. Sən deyirsən ki, siğə var, mən onu qəbul eləmirəm. O necə ola bilər? Onu heç kim qəbul onda sənin kimi qeyrətli hamısı olur. Deməli, hamı qeyrətli, heç kim siğəni qəbul etmir. Deməli, siğə hökmü qaldı. Şəriətdə siğənin üstün basırdılar. Bu da olmaz axı. Yəni şəriətin hökmü qiyamətə qədər var axı. Deməli, bu onun göstərir ki, yəni bu onların elmlərinin belə təsmayallar olması bunları öz əqidələrində, dinlərində, fikirlərində, hədislərində, ayətlərində hədislərində deyək, hamısı nədir? Tamamilə yəni ziddiyyət, aydındır. Yəni görürsən ki, hər bir şey onlarda yəni qarşılıqdır. Və onlar onlar ümumiyyətlə siğə deyən şey siğə şəriətdə mutasalir, yəni hədislərdə və Quran hədisdə də Quranda deyil, hədisdə ona icazə olub. Quranda da ona işarət var. Çünki Nisə surəsində ayə var ki, onlarla əgər necə deyirlər rahatlandıqdan sonra, yəni kefiniz görəndən sonra onların yəni mehirlərini verin. Düz bunu alimlərin çox deyir ki, bu yəni ki nikaha aiddir. Bu nikaha aiddir ki, məsələn sən qadın nikah kəsən onun mehrini vermək vacibdir. Və bəzə deyir ki, bu yəni siğəyə aid olub, amma sonradan nəsx olunub. Çünki muta, yəni siğə özü, yəni İslamda var idi. Çünki sahabilər döyüşə gedəndə necə ki İbn Abbasın başqa sahabilərin dəlilləri, hədisləri var ki, onlar deyir ki, biz döyüşlərə gedəndə bir xurma ilə qadınlarla yəni siğə edirdik. Aydındır. Amma sonradan isə Xeybərdə bu qadağan oldu. Xeybərdə, Məkkənin fəthində, yəni 2-3 hədisədə bu qadağan gəlib. Aydındır. Və bu 2-3 hədisədə bunların qadağan gəlməsi odur ki, bu çox şiddətli qadağan olub. Və Ömər radiyallahu anh vaxtında isə döyüşlərdə oldu. Çünki Əbu Bəkrin vaxtında Peyğəmbərin öz vaxtında, Peyğəmbər ölən vaxtı, Peyğəmbər salam Şama qoşun hazırlamışdı. Başında Usam ibn Zeyd yanırdı. Düz cavan oğlan idi, 18 yaşında idi. Sadəcə Peyğəmbər salamın çox hədislərini döyüşlərdə olanlar bilmirdilər. Və Əbu Bəkrin vaxtında bu siğəni davam edənlər var idi. Çünki İbn Abbas onu inkar eləyirdi və sonradan artıq ona çatdı ki, bu qadağan olub. Çünki Ömər radiyallahu anh yığdı camını və başa saldı ki, bunu Peyğəmbər qadağan edib. Falan-falan yerlərdə bunu qadağan edib, aydındır. Və bunlar da hədislər var. Bu Buxarıda, Müslimdə, Quranda yox. Quranda Nisa surəsinin ayəsi ona nisbət olunur. Çünki onların təfsirinə baxsan, bəzi təfsirlərində İbn Abbas deyir ki, bu dil siğə ayəsidir. Yəni çünki İbn Abbas ilk vaxtlarında onu görürdü. Çünki onun qadağını bilmirdi. Çünki hədisin ham əgər hər bir hədisi hər bir sahabə bilsəydi, onda elə bir dənə sahabədən bir dənə kitab yazardılar, qutara gedirdi. Amma görürsən ki, Əbu Bəkir biraz hədis rivayet edir, Ömər biraz, Əbu Hüreyrə biraz. Bir hədisi o boyda hədis məsələn İnnəmə ləməli biniyyət hədisini sahabələrdən nə qədər adam eşidib? Kim rivayet edib onu? Bircə Ömər radiyallahu anh. Yəni hədislər o demək deyil ki, sahabələr nə olsun Əbu Bəkir əvvəlindən ölünə ki, Peyğəmbər dostluq eləyib. Ancaq Əbu Bəkir hədislərini çoxun rivayet eləməyib axı. Nə olsun Ömər Məkkədən Mədinəyə kimi heç zaman dostluq eləyib, bir yerdə yaşayıblar, nə eləyiblər. Nə olsun hədislərin sayı çox deyil. Yəni hər bir sahabə hədisləri çox bilmirdilər. Yəni onlar bildikləri qədər, düzdür? Əbu Bəkir itlaqan deyirlər ki, Əbu Bəkir ən çox bilən sahabədir. Sadəcə onun hədis rivayet eləməsinin azlığın səbəbi ondadır ki, Əbu Bəkirin vaxtı döyüşlərə qarışmışdı. Yəni o zaman Əbu Bəkirin vaxtında bir yanan mürtədlər, dindən dönənlər, bir yanan zəkatı inkar edənlər və bir yandan da necə deyirlər, yalancı peyğəmbər çıxmışdı, onların ətrafındaydılar. Yəni 3 cəhpə yaranmışdı Əbu Bəkirin vaxtında. Ona görə Əbu Bəkir yəni elə də vaxtı yoxdur, 30-cu məsciddə cəmaata hədis danışsın. Aydındır? Amma ki bu siğə də şəriətdə olub, sadəcə qadağan olub. Aydın necə başqa əməllər var idi ki, hansı ki araq kimi, hansı ki ilk vaxtlarında caiz idi, sonradan qadağan oldu. Və bu cür əməllər kimi də həmçində bu siğə idi. Əvvəlcən caiz idi, sonra qadağan oldu. Sadəcə sahabilərdən çox yəni buna qadağan ona çatmamışdı. Ömərin vaxtında isə yəni bu təkid olundu. Təkid olundu, Ömər cəmaat yığdı ki, bu qadağan da o qadağandır. Əlinin özündən də gəldi. Hədis elə əlidəndir. Əlidən hədis ki, əlidən deyir ki, Peyğəmbər deyir ki, Xeybər döyüşündə elan elədi ki, ev eşyəyi ilə, yəni siğan, yəni haram olunması. Həmçində onların məsələləri barəsində isə dedi ki, onların məsələlərində, yəni kitablar və kitablarından biri Mən lə yəhduru əl-fəqil ibn Cəfərin kitabı idi ki, hansı ki,
üç seşet birinci ile dünyasını değişmiş. Ve istibsal min fi mehtelefe minel akhbar ile Ebi Cafer Muhammed bin Hasan ibn Ali Et-Tusi'nin kitabıydı ki Hicretin 460 ilinde yani vefat etmiş. El-Kahf min fikr şia bu İli ibn Mansur'un kitabıydı. Hemçin de bu rafizlerin de çok istediği kitaplar da Kuleyn'in ravat eledi. Yani kitabdaki ki bu da təxmin Hicretin yani 300-340 ilinde yani yaşamış bir insan idi. Sadece bu Kuleyn bu hadisleri yığandan sonra güya Mehdi geldi ve dedi ki bu benim şeylerime bəhs edilir. Düzdür, hansı ki onlar özleri de bugün de ispat edilir ki bu Kuleyn özünün içinde olan ki hadislerin neçə faizi zayıfdır? Yani 70% yaxını yani zayıfdır. Ve bu da onu gösterir ki bu məhzəbdə yani möhtəbər bir kitab yoxdur ki neyse arxalanıb yani necə deyirlər neyse arxalanıb dində yani bir mübahisə eləsinlər və bununla da yani bu bölmə qutarı düzü bunlar yani ayrıca bir bölmə deyildi, sadəcə bir fikri bölmə idi, ancaq əqidə baxımından isə bunlardan hamısı yani rafizilik, yani əqidəsidir və bununla da yani Cəfəri məhzəbi qutarır. Sadəcə yani biz bu məhzəbləri öyrənməkdə məqsəd yani o demək deyil ki hansısa qövmü aşağı salmaq, hansını da bizə ucaltmaq istəyir. Sadəcə bu tarixi bir məlumatlardır ki, yəni öyrənir ki, bilək ki, yəni İslam tarixində neçə dənə firqələr gəlib keçib, hansı əsas firqələr olub, hansı usul, hansı furu firqələr olub, hansı firqələr hansından yaranıb və hansının da necə deyirlər, dəlilləri, əqidələri nə idi, onları öyrənir ki, hətta məsələn müasirlərdən görsən ki, hansısa bir məsələ çıxanda görsən kimsə məsəl üçün təkfir məsələsindən danışanda artıq insanı necə deyirlər imtahana çəkəndə görürsən ki bu insan artıq təkfircisindəndir və yaxud da ki başqa qruplaşmalardandır. Hətta bu şəri öyrənir ki necə deyirlər şərə düşməkdir. Çünki bütün sahabələr yəni xeyirdən soruşan vaxtı Huzeyfə radiyallahu anhu ki mən deyir şərdən soruşurdum. Yəni şərdən soruşmurdum şəri bilim deyə, şərdən soruşurdum ki şəri öyrənim ondan, yəni qorunum deyə. Və biz də bu gün bu batil yəni firqələri öyrənirik ki, yəni onlardan qorunaq deyə və düzün Allah bilir. Vəsallallahu Muhammedin və aləli Muhammed.